Salam əziz izləyicilər. Bu gün sizə 12 iyul informatikadan 2-ci cəhd imtahanına düşən sualları izah edəcəm. Deməli, birinci sualda deyilir ki, HTML koda əsasən sözlərdən neçəsi veb səhifədə qalın şriftlə əks olunacaq. Bilirik ki, qalın yazmaq üçün 2 teqdən istifadə olunur. Biri B teqidir, digəri isə strong teqidir. Yəni, ikisinin də funksiyası eynidir. Mətni qalın yazır. Harda B və strong var, onları seçəcəyik. Bu hissədə əlavə sözü qalın yazılacaq. Sonra səs sözü qalın yazılacaq. Strong daxilindədir. Yenə şəkil sözü. Deməli, 3 dənə olur B bəndi. Daha sonra ikinci sual. Rəqəmləri bu formada verilmiş mövqeli say sistemində ən böyük 3 rəqəmli ədədi müəyyən et. Ümumiyyətlə, say sisteminin rəqəmlərin içərisində fikir versək, ən böyüyü Y-dir. Yəni, bu Y müəyyən bir rəqəmi ifadə edir. Məsələn, A, B, C-nin yerinə rəqəm qoyaq. Tutaq ki, 3-dən sonra 4 gəlir, sonra 5 gəlir, 6, 7, 8. Bu artıq bilirik ki, 9-luq say sistemidir. Yəni, 9-luq say sistemi rəqəmlərin içərisində ən böyük neçə olur? 8. Ən böyük 3 rəqəmli ədəd deyəndə də, məsələn, 888-dir. Təbii ki, biz burada 8-i Y ilə əvəzləmişdik. Daha doğrusu, Y-ni 8 ilə əvəzlədiyimiz üçün burada 3 dənə Y götürəcəyik. Sonra, deməli, növbəti suala baxaq. 63. Deyir, yazılmış koda əsasən nəticəni müəyyən et. Əvvəlcə burada baxaq ki, i-nin qiymətini istəyir printdə və i 2 yerdə hesablanır. Hər iki if, yəni bu və bu, ikisi də ödənərsə burada hesablanır. Birinci if ödənməsə, o zaman da else-də yenə də i-nin qiyməti hesablanacaq. Biz baxaq ki, yəni 2 if də nə zaman ödənir ki, gəlib bax bu hissədə i-ni biz hesablaya bilək. Bunun üçün birinci ifdəki şərtə baxaq. Bilirik ki, and-də hər iki tərəfdə, yəni indi 3 dənə olsa 3 tərəf olsun. Hər 3 tərəfdə şərt ödənməlidir ki, doğru olsun. Yəni n 25-dən böyük bərabər olmalıdır, 95-dən kiçik bərabər olmalıdır. N-i 2-yə böləndə qalığın 0-dan fərqli olması da tək olmağını göstərir. Yəni bu 3 şərt də ödənməlidir ki, biz bu ifin daxilinə keçə bilək. 25-dən böyük olub 95-dən kiçik olan, yəni bu parçaya düşdüyünü göstərir. Bu parçada olub tək olan ədədlər hansılardır? 27-dir, 29-dur və s. Bunu bir-bir yazmayacağıq. Çünki ikinci bir şərtimiz daha var. Gərək bu ikinci if ödənsin ki, ondan sonra biz bu i-ni hesablaya bilək. İkinci ifdə də fikir versə şərti or-la verib. Or isə və ya deməkdir. Yəni orada bir tərəfin ödənməyi şərtin ödənməsi üçün kifayət edir. Bu tərəf ödənib, bura ödənməsə yenə də şərt doğru olur. Bura ödənib, bura ödənməsə yenə də şərt doğru olur. Hər iki tərəf ödənsə yenə şərt doğru olur. Ona görə bizə bir tərəfin ödənməyə kifayət etdiyinə görə hər iki hala baxaq. Yəni n-i 3-ə böləndə tam hissənin 10 olması üçün, yəni bu parçadakı ədədlərdən hansıları götürə bilərik? 30-dur. 31-dir, 32-dir. Yalnız bu ədədləri biz 3-ə böləndə tam hissə 10 verəcək. Amma bilirik ki, bu parçadakı yalnız tək ədədlər, yəni ikinci ifin daxilinə keçib. Ona görə biz 30-u götürə bilmirik. Nə də 32-ni? Yalnızca 31 bu şərti ödəyəcək. İkinci ifdəki bu şərti yalnız 31 ödəyir. Bu birim. İndi 15-ə böləndə tam hissəsi, daha doğrusu 5-ə böləndə tam hissəsi 15 olan ədədlər hansılardır bu parçada? 75-dir, 76-dır, 77, 78, 79-dur. Əslində daha qısası belədir ki, 5-ə böləndə ən böyük qalıq nə çıxa bilər? 4 çıxa bilər də. Həmin qalığı 75-in üstünə gəlirsiniz, 79. Yəni bu parçadakı bütün ədədləri 5-ə böləndə tam hissəsi 15 çıxır. İndi bu ədədlərdən fikir verək, bu ədədlərdən hansılar bu parçada yerləşir? Yəni birinci ifi ödəyib. Tək olanlar əlbəttə 76, 78 ödəmir. Deməli 77, 75 və
79 birinci və ikinci ifi ödəyən ədədlərdir. Yəni, daxildəki bu if 4 dəfə, yəni bu ədədlər üçün bir-bir artacaq. Bir-bir artırsa, deməli, bu ədədləri sayır. Biz yəni if ödəndiyi halda i-nin qiymətini tapdıq. İndi qalır else halı. Yəni birinci if bilirik ki, ödənməyəndə else keçid eləyəcək. Burada enki silinib, belə olmalıdır yazılışım. Birinci if ödənməyəndə else keçid eləyir. Bu nə vaxt ödənməz? Belə halda həmişə bunun əksini götürürük. Bu məntiqi əməl nəticəsi, yəni əksi nədir? N kiçikdir 25, and ora çevrilir, əksini götürəndə. N böyükdür 95, or n-i 2-yə böləndə qalığı 0 olsun. Yəni, cüt olsun, cüt də ola bilər, 95-dən böyük də ola bilər, 25-dən kiçik də ola bilər. Or olduğuna görə bir tərəf, bax bu üçündən biri ödənsə, avtomatik else keçir. 25-dən kiçik olan ədədlər bilirik ki, 20-dir, 21-dir, 22-dir, 23-dür, 24-dür. Yəni, bu şərti ödəyir 5 dənə ədəd. İndi baxaq, 95-dən böyük ədədlər, biz burada bir-bir saymayaq. Çünki 95-dən 120-yə qədər biraz var ədədlər. Burada 121-i bilirik ki, özünü götürmür. Sonuncu ədəd 120 olacaq da, burada götürdüyü ədəd. 120-dən neçəyə qədər? 95-in özü ödəmir, 96 ödəyir. 120 çıx 96 plus 1, yəni bu qədər ədəd var 95-dən böyük. 120-yə qədər. Deməli, bu da bizə verir 25-i. Deməli, i25 vahid də, yəni burada artacaq. Hələ ki, n-in, daha doğrusu hələ n-i qeyd eləyək. N-in 5 və 25 qiymətində else keçid eləyir. İndi cüt qiymətləri hansılardır n-in? Burada sonuncu cüt ədəd 120-dir. 120-dən ilk cüt ədəd 20-ni çıxıb 2-yə bölək. Çünki cütdür deyə 2-2 gedir. Üzərinə də 1 gələk ki, həm sonuncunu, həm də ki, ilki götürsün. 100-ü 2-yə böləndə 50 plus 1 də bizə 51-i verir. İndi bu 51-indən neçəsi bunların daxilində var? Onları çıxmalıyıq. Çünki eyni bir ədəd üçün biz bir şey, yəni 2 dəfə saymayacaq. Məsələn, deyirəm, 20, tutaq ki, götürmüşəm. 20, 25-dən böyükdürmü? Xeyr, else gedir. 20-ni 2-yə böləndə qalıq 0-dan fərqlidirmi? Xeyr. Yəni, mən 20-ni həm bu 51-in içində sayım, həm də bunun içərisində sayım. 2 dəfə artıq olur. Ona görə, yəni, bu şərti və bu şərti ödəyən ədədlərin içərisindən gərək cütləri çıxaq. Bu 51 dənənin içərisində saysaq, 20, 22, 24. 3 dənə burada cüt var. İndi buradakı ədədlərin içərisindən cütləri çıxaq. 96, 98, 100, 102, 104, 106, 108, 110, 112, 114, 116, 118 və 120. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 dənə olur. 13, bu da 3, 16 dənə. 51-dən bu 16-nı çıxsaq, 35. Yəni, 35 dənə bunu və bunu belə deyək də, bunları yox, sırf bax bu şərti ödəməyən ədədlərdir ki, else gedir. İndi 35 dənə bu, 25 dənə bu, 5 dənə bu, əvvəldə də 4-ünü tapmışdıq. Bax bu qiymətlərin, yəni n-in bu qiymətlərin hər birində i bir vahid artır. İndi toplayaq. 35, bu 30, 65, bu da 4, bizə verir 69-u. Biraz mürəkkəb sualdır, məntiq tələb eləyir. Sonra keçək növbəti suala. 64. 64-də də qeyd olunub ki, K-nın klaviaturadan daxil edilə biləcək hansı ən böyük tam qiymətində Python dilində yazılmış proqram 9 ədədini çapa verər? Ümumiyyətlə, 9-un çap olunması üçün görək dövr neçə dəfə gedib. I-nin qiyməti 12-dir. 12-dən hər dəfə 1 çıxır. Neçə dənə 1 çıxmalıyam ki, 9 qalsın?
Biz burada x-i tapsaq 3 alırıq. Yəni 3 dəfə dövr gedib. Və burada i-nin təbii ki, ilk 12 qiyməti yerinə yazılır. F12 böyük bərabərdir k and 12 böyükdür 0. Yəni, bura onsuzda ödəyir. And üçün deməli, burada ödənməlidir ki, bu dövrün daxilinə girsin. Ki, yəni i-ni bir vahid azaltsın. İndi bu birinci dövrümüz. Sonra i burada bir vahid azalıb 11 olub. Növbəti dəfə F11 böyük bərabərdir k and 11 böyükdür 0 yazırıq. 11 böyükdür 0 yenə onsuz da ödəyir. F11 böyük bərabər k da ödəməlidir ki, i yenə bir vahid azalsın. Yəni 3 dəfə dövr gedib axı. İndi F10 böyük bərabərdir k yenə ödəməlidir. Növbəti dəfə i-dən bir vahid çıxıb 9 alanda artıq bitməlidir dövr. Yəni 4-cü dəfə şərti yoxlayanda F9 böyük bərabərdirmi k-dan? Bu ödənməməlidir. Yəni 9 böyükdür 0 onsuz da ödəyir. Amma bu tərəf ödənməməlidir ki, dövr bitsin və i-nin qiyməti 9 qalsın. İndi gəlin biz baxaq görüm, bu F9-un qiyməti nəyə bərabərdir? Gətirib bu hissədə F9-u yerinə yazsaq, defdə, n-in qiyməti 9-a bərabər olur. Yəni, burada 9-un kvadratı çıx 20 alırıq. Hansı ki, 81 çıx 20 bizə verir 61-i. Yəni, 61 böyük bərabərdir k-ya yox deməliyik. Bu ödənməməlidir. Onda biz bunun əksini götürək də. 61 kiçikdir k. Eyni zamanda 3-cü dövrdə ödənməlidir. Ödənməlidir ki, i9 olsun. İndi baxaq görək, F10-da bəs necə? F10 yazsaq, burada uyğun olaraq n-in qiyməti 10-u götürür. 10-un kvadratı çıxılsın 20 alırıq. Yəni 100 çıxılsın 20 bizə verir 80-i. Yəni 80 böyük bərabərdir k ödənməlidir. Ödənməlidir ki, bir də dövr getsin. Bax, bu bərabərsizliklə bunu birləşdirsək, 61 kiçikdir k, kiçik bərabərdir 80 alırıq. Burada k-nın yəni, daxil edilə biləcək minimum qiyməti 62-dir, maksimum qiyməti isə 80-dir. Bizdən ən böyük qiyməti soruşduğu üçün 80 götürürük. Deməli, bu da 64. Sonra 65. 65 yuxarıdadır. Şərti aşağıda qalıb. Görüm şərtində nə deyir? Şərtdə deyir ki, proqramın icrası zamanı klaviaturadan əvvəlcə 8, sonra 11 daxil edilərsə, nəticəni müəyyən edin. Əvvəlcə 8, sonra 11. Deməli, M-ə 8 daxil edilir, N-ə isə 11. Yoxlayaq. Birinci baxmalıyıq ki, struktur necədir? If, elif və else verib. If ödəndisə, elif və else baxılmır. Təbii ki, bundan sonra bir if verilsəydi, o ayrı məsələ, baxardıq, alt-alta if olardı. Amma burada sadəcə elif və onun else verilib, yəni if ödənibsə, eliflə else baxılmır. İndi baxaq, ödənirmi? N 11-dir. 11 böyükdürmü? 8 çıx 2-dən, 6-dan. Bəli, ödənir. Ödəndiyi üçün elə düzgün olaraq, yəni xətt çəkmişik. İndi hesablayırıq bu m-i. M bərabər olur m üstəgəl n-ə, yəni 11 üstəgəl 8, 19-a. Sonra növbəti ifi yoxlayırıq. 19, yəni m-in dəyişmiş qiymətini nəzərə alırıq. Artıq m 8 deyil, 19-dur. 19 bərabərdirmi n üstəgəl 2-yə? Yəni 11 üstəgəl 2, 13-ə? Xeyr. Ödənmədiyi üçün bunu hesablaya bilmirik. Amma if-lə eyni üstunda bir sərbəst hədd yazılıb. Sərbəst hədd odur ki, yəni nə if-dən, nə elifdən asılı deyil. Mütləq hesablanmalıdır. N-in qiyməti burada 11 idi. Yəni sonuncu. M-in qiyməti isə 19-dur. Toplasaq, N-in də dəyişmiş qiyməti 30 olur. Alırıq. Yəni N də köhnə qiymətini unudur. M və N-in dəyişmiş qiymətlərini toplasaq, 30 və 19-u alırıq. 49. Deməli, bu da 65. Daha sonra 66. Hər səhifəsində 45 simvol olan Unicode standartı ilə kodlaşdırılmış mətn faylının ötürülmə sürəti 30 bit bölək saniyə olan rabitə kanalı ilə 4 dəqiqə ötürülür. Mətn faylının neçə səhifədən ibarət olduğunu müəyyən et.
Əgər bizə sürət və zaman verilibsə, biz Q bərabərdir VT düsturundan məlumatın həcmini tapa bilərik. V burada sürətdir, 30 bit bölək saniyə verilib. 4 dəqiqəni də biz saniyəyə çevirsək, çünki sürətdə saniyə ilə verib, yəni zamanı, bunu da saniyəyə çevirməliyik. 4 dəqiqəni də saniyəyə çevirəndə 240 saniyə eləyir. Burada saniyələr gedir, 30 vuraq 240 bit qalır. Bu onun həcmidir. Həcmi tapmışıqsa, bildiyimiz bir düstur daha var ki, səhifə vurulsun, sətir sayı vurulsun, simvol vurulsun, mbit bərabər həcm düsturu ilə mətin tipli faylın həcmini tapa bilərik. İndi bizdən səhifə sayını soruşur. Buna x qoyaq. Sətir sayı bəzən verilir, bəzən verilmir. Məsələn, bu misalda verilməyib. Sadəcə bizə bir səhifədə olan ümumi 45 dənə simvol sayını verib. Yəni, deyir ki, bir səhifədə ümumi 45 simvol var. Bunu vururuq 45-ə. Unicode-da bir simvol bilirik ki, 16 bit yer tutur. Həcmi də bizə, yəni biz özümüz tapdıq ki, 30 vuraq 240 bitdir. X-i buradan tapsaq, 30 vuraq 240-ı, bölərik 45 vuraq 16. X-lar aparaq, 15-ə X-lar getsə 2, 3, sonra 3 ilə 240-ı aparsaq 80, 16 ilə 80-i aparsaq 5, 5 vur 2, 10 dənə səhifədən ibarət olar. Bu da 66. Dan sonra 67. Elektron cədvəldə y bərabərdir kx kubu üstəgəl b funksiyasının qiymətlərinin hesablanması üçün Y2 xanasına hansı düstur yazılmalıdır ki, həmin düsturu Y3, Y5 diapazonlu xanalarına köçürdükdə x-in D2, D5 diapazonunda verilmiş qiymətlərinə görə y funksiyasının uyğun qiymətləri hesablanmış olsun. Buraya düsturu yazaq. Kx kubu üstəgəl b. Y bərabər kx kubu üstəgəl b. Deyir ki, yəni D sütununda x-in qiymətləri verib. X-in fərqli qiymətlərinə əsasən y-in qiymətlərini hesabla. Məsəl üçün, x 1 olanda bu b ilə k dəyişməyib. Hər dəfə k2, b-də 5 olacaq. Yəni k2, b5 olanda x da 1 olur və y-in bu zaman qiyməti 7 olur. Düsturda yerinə yazsaq elə alınır. Sonra növbəti dəfə x-in 0.6 qiyməti üçün yenə də k2, b5 olur, x 0.6. Bu halda y-nin qiyməti bura yazılmalıdır. Təbii ki, düstur y2-yə yazılıb, oradan köçürülür. İndi y2-yə düstur hansı formada yazılacaq? Mən belə yazıram, amma əslində belə düstur düzgün deyil, bərabər yazılır. Sadəcə y2-də yazaq ki, sonra köçürdəndə orada xananın, yəni düsturun necə köçürüldüyünə baxa bilək ki, y2 bərabərdir. Deməli, kx kubu yazıb, k-nın qiyməti a2 xanasına verilib. a2 vurulsun, x-in kubu. Kubu burada belə də göstərmək olar Excel-də, amma verməyiblərsə, 3 dənə öz-özünə vurmaqla da kub yarada bilərik. Yəni, x-in qiyməti D2-də olduğu üçün 3 dənə D2-ni öz-özünə vuracaq. Üstəgəl, b-nin qiyməti isə elə B2 xanasına verir. Bunu belə yazdıq. İndi hansına dollar işarəsi qoyulmalıdır, mütləq nisbi ünvan olmalıdır. Bunu təyin eləmək üçün əslində rahatlıq baxanda da görünür ki, K ilə B-nin qiyməti heç vaxt dəyişmir. Amma yenə də çaşırıqsa belə eləyə bilərik. Məsələn, Y2-dən mən ancaq Y3-ə, Y4-ə və Y5-ə köçürdürəm. Yəni, ancaq Y sütununa köçürdürəm. Yəni, burada sütun dəyişmir. Yalnız dəyişilən sətirdir. Məsələn, Y2-dən Y3-ə keçəndə sətir bir vahid artır. Deməli, A2 necə olacaq? A3 olacaq. Axı, gəlib A3-ü alsa, A3-də heç nə yoxdur. Mənə ancaq A2 lazımdır. K-nın qiyməti dəyişməməlidir. Ona görə mən burada 2-nin qarşısına bir dollar qoyum ki, bu A2 xanası dəyişməsin. Bura qoymaq olarmı? Olar əslində, bir problem deyil. Amma variantlarda elə bir şey verilmədiyinə görə, yəni belə bir mütləq ünvan verilmədiyinə görə olmasa da olar. Çünki onsuz da sütun dəyişmir. Sonra D2. D2 ancaq dəyişməlidir. Y2-dən Y3-ə keçəndə D2-də D3 olur. Həqiqətən də dəyişməlidir ki, növbəti dəfə biz x-in D2-dəki qiymətini götürək. Ona görə buna dəymir. Yəni nisbi ünvan olaraq qalmalıdır. Sonra B2-dən B3-ə keçir. Baxaq, B3-ə keçəndə, axı B3-də heç nə yoxdur. Mənə bu
5 qiyməti lazımdır. Yəni bu B-nin, balaca B-nin qiyməti dəyişmir. Ona görə biz burada yenə bu sətrin qarşısına dollar qoyuruq ki, dəyişməsin. Yəni B2 xanası mütləq qalsın. Bir sözlə belə bir variant tapmalıyıq. O da hansı variantda var? Bu olmaz. Burada yox. Da yox, bunda yox. Y qalır, bəli. Y bəndə. Bu neçə idi? 67 idi də. Sonra 68. Dairəvi diaqramda mağazada satılan cəmi 80 ədəd olan A, B, C, D məhsullarının say bölgüsü faizlə, sütunlu diaqramda isə onların bir ədədinin satışından əldə olunan gəlir göstərilib. Əvvəlcə bu dairəvi diaqramı analiz eləyək. Deyir ki, ümumi 80 ədəd mal satılıb. Və bu malların say bölgüsü, yəni 80 dənənin məsələn neçə dənəsi A məhsulunun payına düşür və yaxud neçə dənəsi B məhsuluna düşüb, onu faizlə göstərib. Burada elə onsuz göstərib, dairəvi diaqrama fikir versək, A buna, B bu hissəyə, C bu hissəyə, D də bu hissəyə düşür. Ona görə tapmaq daha da rahat. Yəni 80-in 50% əgər A-ya düşürsə, deməli bunun yarısıdır da. Yəni A-nın payına 40 ədəd düşür. Sayın dediyinə görə 40 ədəd. İndi B-nin payına nə qədər düşər? Əgər 80 ədəd 100%dirsə, belə də tapa bilərsiniz. 10%-ə X. Buradan X-i tapsaz 8 alınacaq. Yəni B-yə 8 ədəd. 20% 10%-in 2 qatı olduğuna görə C-yə 16 ədəd, yəni 8-in 2 qatı, D-yə də yenə 16 ədəd düşür. Bunu tapdıq. Bundan sonra bu tərəfə baxaq. Burada da deyir ki, sütunlu diaqramda isə məhsulun bir ədədinin satışından əldə olunan gəlir göstərilib. Məsəl üçün, A məhsulunun bir dənəsi, tutaq ki, deyirəm, 5 manatdır və yaxud B məhsulunun bir dənəsi 25 manatdır. Deyir, ümumi bütün, yəni, bu məhsulların hər biri üzrə əldə edilən ümumi gəlir bölgüsü harada düzgün göstərilib? Məsəl üçün, A məhsulu üzrə ümumi gəlir nə qədərdir? Əgər ümumi 40 ədəd məhsul varsa və bu A məhsulunun bir dənəsindən 5 manat gəlir əldə edilirsə, deməli A-dan əldə edilən gəlir ümumi 200 manatdır. Və yaxud B-dən 8 ədəd var. Ümumi isə bir məhsulunun qiyməti 25 manat olanda 8 vur 25, bu da 200 eləyir səhvləmirəmsə, 200 manat olacaq. 16 ədəddir C-dən, bir dənəsinin qiyməti 15 manatdırsa, 16-nı 15-ə vuranda 240 eləyir. Bəli, 240. Sonra 16-nı bu dəfə 10-a vuracağıq. Bu da 160 eləyir. Yəni A məhsulundan 200 manat gəlir əldə edilir. B-dən 200. Belə. İndi buna uyğun biz diaqram tapmalıyıq. Məsələn, buna baxaq. A 200, B də 200 idi, amma burada uyğunluq pozulub. Keçək bu tərəfə. Yəni variantdan elə düzgün diaqramı tapmalıyıq. Deyəsən 7, bir dənə baxım əvvələ də. A200, B200, C240 idi, amma burada düz deyil. A200, B də 200 idi, bu da səhvdir. D də səhvdir. Y-də amma düzgün alınır. A da 200-dür, B də 200-dür. C-yə hardasa 240 idi, uyğun gəlir. D-yə də 160 idi, uyğun gəlir. Y bəndə olur. Sonra deməli bu 68 idi. 69-a baxaq. Deməli, burada bir neçə qiymət yazıb, hətta bir qiymət yazıb da yoxlaya bilərsiniz. Bu kodun təyinatını tapmaq lazımdır. Əgər təyinatı tapa bilsək, onda daha sürətli hesablaya bilərik. Məsəl üçün, i-nin bir qiymətində 1 kiçikdirmi len a minus 1-dən? Bu ona görə verir ki, yəni sonuncu elementi götürməsin. Deməli, len a minus 1-ə qədər. Onsuz da ödəyəcək, yenə də saya bilərik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 11 çıx 1, 10-u verir, ödəyir. Və gətirib burada yerinə yazsaq i-nin qiymətini. i 1-də a-da birinci element bərabərdirmi a-da 1 çıx 1. Sıfırıncı element üstəgəl 2-yə. Hələ ki qalsın, heç baxmıram. Sonra tutaq ki da ödədik. Görüm o biri if nədir? Deyir, A-da birinci element
üstəgəl 2 bərabərdirmi A-da ikinci elementə? Bu nəyi göstərir? Və bunu biz nömrələyək. Fikir verin, A-da birinci element gəlir 2-yə düşür. Deyir bu 2 bərabərdirmi A-da 0-cı elementin, yəni 1-in üstünə 2 gəlsək buna bərabər olarmı? Və eyni zamanda bu if ödənib, həmçinin bu ödənərsə biz S-i hesablaya bilirik. Gərək ikisi də ödənsin. A-da birinci elementin üstünə 2 gəlsəm, bu bərabərdirmi A-da ikinci elementə? Mən buradan təyinatı görürəm ki, yəni element özündən əvvəlkidən 2 vahid, məsəl üçün bu 2-də ödənməyəcəkdir. 2 bərabərdirmi 1 üstəgəl 2-yə ödənməyəcək. Və yaxud 2 bərabərdirmi 2 üstəgəl 2 bərabərdirmi 3-ə ödənməyəcək. 3-də də ödənməyəcək, amma 5-də ödənəcək. Yəni element özündən əvvəlkindən 2 vahid çox, özündən sonrakından isə 2 vahid az olmalıdır. Bir-bir belə yoxlayıb biz tapa bilərik. 5-də dedim ki, ödənir. 5 özündən əvvəlkindən, məsələn 1 bura yazmışamsa, bu 0 onu göstərir ki, özündən əvvəlkidir də. Məsələn 5 özündən əvvəlkindən 2 vahid çoxdurmu? Bəli. Həmçinin 5-in üstünə 2 gəlib, növbətini almalıyam. 5-in üstünə 2 gəlib, növbətini ala bilirəm. Yəni özündən sonrakından da 2 vahid az olmalıdır. Ödəyir. İndi baxaq ödəyirsə nəyi hesablayır? S bərabər olur S üstəgəl i-yə. I burada fikir verirsinizsə, həmin elementin indeks nömrəsinə düşür. Məsəl üçün 5-in indeks nömrəsi 3-dür. Çünki 5-də ödədi. 5-də ödədi deyə onun indeks nömrəsini 3-ü cəmləyəcəyik. Yenə də yoxlaya bilərik. Yəni bir-bir sıra ilə yoxlasaz, görəcəksiniz ki, i 3 olanda, i-nin qiyməti 3 olanda bu şərt ödəyir. Gəlir həmin o elementin indeksini toplayır. Başqa harda ödəyir? Məsələn 7-də ödəmir, 8-də ödəmir, amma 10-da ödəyir. Özündən əvvəlkindən 2 vahid çoxdur, sonrakından 2 vahid azdır. Onun indeks nömrəsi 6-dır. 12-də ödəmir, 13-də ödəmir, 15-də ödəyir. Özündən əvvəlkindən 2 vahid çoxdur, sonrakından 2 vahid azdır. Onun da indeks nömrəsini götürsək, alırıq S-i 18. Bu da 69-cu sual. Sonra 70. Şagird yaşıl, sarı, bunu götürəyim. Sarı, qara, mavi, ağ cildli kitabları səhifə sayının artma ardıcıllığı ilə şkafdakı rəfə düzür. Kitabların səhifələri 90, 120, yəni bu ardıcıllıqla düzəcək. 90, 120, 135, 150 və 180. Səhifə sayının deyir artma ardıcıllığına görə düzür. Oxuyaq. Deyir, mavi cildli kitab, qara cildli kitabdan sol tərəfdə. Hələ ki, yuxarıda özüm üçün qeyd edirəm. Mavi cildli kitab, qara cildli kitabdan solda, ağ cildli kitabdan isə sağda yerləşir. Yəni, belə bir ardıcıllıq alınmalıdır. Sarı cildli kitabın səhifə sayı bütün kitabların səhifə sayının ədədi ortasına bərabərdir. Bütün kitabların səhifələrinin sayını toplayıb 5-ə böləcəyik də. Yəni 90 üstəgəl 120 üstəgəl və s. bu bölünsün 5. Buradan ədədi orta 135-i verəcək bizə. Deməli, sarı cildli kitabın səhifə sayı oldu 135. Rəfdəki sırada yaşıl və qara cildli kitablarla sarı cildli kitab arasında ya kitab yoxdur, ya da eyni sayda kitab var. İndi burada yəqin ki, mümkün hallar olacaq. Baxaq. Mən mavi cildli kitabı əgər bura qoysam, düz gəlməz. Çünki burada belə bir ardıcıllıq var da. Axı, mavi cildli kitabdan solda ağ yerləşməlidir. Yerləşdirə bilmirəm. Deməli, mavi cildli. Burada heç cürə ola bilməz. Həmçinin burada yerləşməz. Çünki mavidən sonra qara olmalıdır. Yəni, bilirəm ki, birinci və sonuncu mavi deyil. Ya bura, ya da bura düşəcək. Hər iki hala baxaq. Tutaq ki, mavi buradadır. Mavi burada olsa, məlum məsələdir ki, ağ bura düşəcək. İndi qara da ya bura düşəcək, ya bura düşəcək. Tutaq ki, qaranı yazdım bura. Yaşıl qalır da bir dənə. Yaşılı da yazdım bura.
İndi burada bu mühakimə də ödənməlidir də. Deyir ki, rəfdəki sırada yaşıl və qara cildli kitabla sarı cildli kitab arasında ya kitab yoxdur, ya da eyni sayda kitab var. Bu ödəmir artıq. Fikir verin. Qara ilə sarı arasında bəli kitab yoxdur. Amma yaşılla sarı arasında var axı. Yəni deyir ki, ya ikisinin də arasında olmasın kitab, ya da ikisinin də arasında eyni sayda kitab olsun. Bu ödəmir. Lap yaşılı bura keçirt, qaranı bura keçirt, yenə ödəməyəcək. Sarı ilə yaşıl arasında kitab yoxdur, amma qara ilə sarı arasında var. Deməli, onda bu düzgün olmadı. Biz mavini bu hissəyə yerləşdirək. Mavi burada olsa, onda mavi burada olsa. Qara məlum məsələ ki, bura düşəcək. Özündən sağda yerləşir deyə. Yaşılla sarı qalıb. Yaşılı bura qoysaq, yenə düz gəlmir. Çünki qara ilə sarı arasında bir kitab var. Amma yaşılla sarı arasında kitab yoxdur. Gəlin onda ağla yaşılın yerini dəyişək ki, uyğunluq alınsın. Yəni, ağı bura qoyaq, yaşılı da bura qoyaq. İndi fikir verin, yaşılla sarı arasında bir dənə kitab var. Qara ilə sarı arasında da bir dənə kitab var. Yəni, eyni sayda kitab var ikisinin də arasında. Bu halda, yəni düzgün uyğunluq alınır və həm mavi kitab ağdan sağda yerləşir, qaradan da solda. Ağ cildli kitab rəfdə gəlir, neçənci sıraya düşür? Birinci, ikinci sıraya. Olur Y bəndi. Növbəti suala baxsaq, əslində cədvəldən də etmək olar. Yəni, belə də tapa bilərik, vaxt getməsin deyə cədvəli çəkməyə. 70-dirsə, 71 budur. Klaviaturadan A simvolu daxil edilir. Yəni, sual dəyişəni üçün A simvolu daxil edilir. Input sətir tipində qiymət daxil etməyə imkan verir. Sual, yəni dırnaqda A, bərabərdirmi A dəyişəninə? A dəyişəninin isə qiyməti dırnaqda G-dir. Təbii ki, bu ikisi bir-birinə bərabər deyil, if ödəmir. Sual dəyişəninin qiyməti dırnaqda A bərabərdirmi dırnaqda G-yə? Yenə də ödəmir. Sual dəyişəninin qiyməti dırnaqda A bərabərdirmi dırnaqda A-ya? Bəli, ödənir. Elif ödənibsə, bunlar bizə lazım deyil, yalnızca C çap olunur, yəni B bəndi. Sonra bu 71 idi. Daha sonra 72. Getdim. %72-də deyir ki, ikilik say sistemində 224 rəqəmli ədəd 16-lıq say sistemində neçə rəqəmli ədəddir? İkilikdə 224 rəqəmli ədəd 224 dənə 0-1 deməkdir də. Yəni 1, 0, 0, 1, 0, 1, 0, 1 belə. Yəni burada 224 dənə ədəd var. Biz bunu 16-lığa çevirəndə axı 4, 4 bölürük. Neçə dənə 4, 4 ayıracam? Yəni 224-ü 4-ə böləkdə 202-yə. Bu bizə 222-ni verir. Yəni 16-lıqda da 222 rəqəmli bir ədəd eləyir. Məsəl üçün, heç 224 olmasın, 24 olsun. 24 rəqəmli ikilik ədəd 24 dənə 0-1-dir. Biz bunu 16-lığa çevirəndə 24 dənə 0-1-i tutaq ki, ikilikdən 10-luğa çevirəndə 4-4 bölürük. Bunu 4-4 böləndə 16-lıqda neçə rəqəmli ədəd alınır? 6 rəqəmli. Yəni, onun kimi də eyni şeydir. Sadəcə ədədin rəqəm sayını çox veriblər. 73. Kodun nəticəsini müəyyən et. Python dilində yazılmış proqram nəticəsini müəyyən et. Yenə də analiz etməklə tapsaq daha uyğun olar. Məsələn, 21-i götürək. I 0 olanda 1-i üçün yazsaq, tez hesablaya biləcəyik. 0 kiçikdirmi len n-dən onsuz da ödənəcək. Hə, yazın. TR bərabərdir. STR qalsın. N-də 0-cı element. N-də 0-cı element gəlir 21-ə düşür. 21-i də STR-ə çevirəndə dırnaqda 21 alınır. Və deyir ki, TR-də, yəni dırnaqda 21-də
Count 1 verib. Birlərin sayı 1-ə bərabərdirmi? Bu 21-də neçə dənə 1 var? Count onları sayır da, bir dənə 1 var. Bəli, bu 1-ə bərabərdir. Ödənirsə, gəlir m-i hesablayır. M bərabər olur, m üstəgəl, yəni 0 üstəgəl, n-də 0-cı elementə, yəni həmin o 21-ə. Burada nəzərə alaq ki, n-də 0-cı elementimiz sətir deyil, elə 21-in özüdür. Sadəcə TR dəyişib, sətir tipi olub. İndi əks haldaya nə vaxt keçər? Bu ödənməyəndə. Yəni, bu şərt o vaxt ödənir ki, ədədin içində bircə dənə bir rəqəm olsun. Məsələn, 21 ödəyir, 51 ödəyir. 51 ödədiyi üçün 51-i də toplayacaq. Amma 110 ödəməyəcək, çünki 2 dənə 1 var. Ödəməyəndə nə baş verir? Əks haldaya keçir, həmin elementi çıxır. Deməli, 110-u isə çıxacaq. Artıq daha sadədir. 11-də 2 dənə 1 var, çıxacaq. 14-də bir dənə 1 var, toplayacaq. 65-də də ümumiyyətlə 1 yoxdur deyə o da else keçir. Yəni 65-i çıxacaq, amma 1000-i toplayacaq. Çünki 1000-də bir dənə 1 var. Bunu da hesablasaz 900 alınacaq. Olur A variantı. Sonra 73 belə 74. 1024 rəng salarına malik raster qrafik təsvirin informasiya həcmi 60 kilobaytdır. İlkin həcmi Q1 bərabərdir, yazacaq 60 kilobayt. Deyir, bu qrafik təsvirlə müqayisədə enindəki piksel sayını 4 dəfə azaldıb, uzunluğundakı piksel sayını 16 dəfə çoxaltsaq və 2048 rəng salarına malik digər qrafik təsvirin informasiya həcmini kilobaytla müəyyən edək. Bilirik ki, qrafik təsvirin həcmi piksel sayından asılıdır, M-N-dən, bir də rəng dərinliyindən asılıdır. Biz burada, yəni, bu dəyişənləri neçə dəfə artıb azaldığı ilə həcmi, yeni həcmi, yəni tapa bilərik. İlkin enimiz, rəng çalarımız 1024-dür. Amma bizə isə rəng dərinliyi lazımdır. Bunu 200 kimi göstərsək, i 10 bit olub. Dəyişmədən sonra isə rəng çaları 2048 olub. Bunun isə rəng dərinliyi 11 bitdir. 10-dan 11-ə keçəndə i neçə dəfə artıb? 11-i bölək də 10-a. 1,1 dəfə artıb. Əgər i'miz 1,1 dəfə artıbsa, həcm də 1,1 dəfə artacaq. Axı düzmü tənasib asılıdır? İndi piksel sayına baxaq. Deyir, enindəki piksel sayını 4 dəfə azaldaq. Əgər, məsəl üçün, m-i götürək də, m-i biz 4 dəfə azaltsaq, həcmdə 4 dəfə azalır, axı 4-ə böləcəyik. Uzunluğundakı piksel sayını 16 dəfə artırsaq, düz mütənasib asılıdır deyə həcmdə 16 dəfə artacaq. Burada ixtisar aparsaq, dəyişənləri də bir-birinə vursaq, alarıq, deməli, 264. 264 alırsa, hesablamadıbsa. 64-də də C bəndi. Sonra 75. Sorğu verilib. Deyir, bu sorğudan alınan yeni cədvələ görə kimya sahəsi üzrə artma sırası ilə çeşidləmə aparsaq, Ceyhun haqqında verilənlər, Ceyhun haqqındakı yazı yerini necə dəyişər? Burada görünmür. Nəsə baxaq görək. Kimyası 78-dən kiçik bərabər olan və ya, or və ya deməkdir. Yəni, bura və yaxud da ki, bura ikisindən biri, bura və yaxud bura ikisindən biri ödənsə şərt ödənir. Kimyası 78-dən kiçik deyil, fizikası da 70-dən böyük deyil. İkisi də ödəmir deyə götürmürük. Kimyası 78-dən kiçik deyil, amma fizikası 72-dən böyükdür. Yəni, biri ödədirsə şərt doğrudur, ikini götürürük. Kimyası 78-dən kiçik bərabərdir. Götürürük, heç o birinə baxmadım belə. Biri ödəyirsə, vəsyo. Kimyası 78-dən kiçikdir, götürürük. Kimyası 78-dən kiçik deyil. Fizikası da, səhv eləmirəmsə, bu alınmamalıdır, amma burada yaxşı düşməyib. Neçədir bilmirəm, 78-dir bəlkə də, ya 88-dir. Yəni, ödəmir bu da. Yox, elə olsa ödəyir axı. Onda fizikası 70-dən böyük olmamalıdır. Yəqin ki, 68 falandır. 68 böyükdür, 70-i ödəmir. Silinib, amma burada yazılan yazı, yəni bu şərti ödəmir. 2, 3, 4 qalır.
2, 3, 4-dən ibarət təzə bir cədvəl alınacaq, yəni sorğuda. Bununla bu olmayacaq. İndi deyir ki, bu verilənlər üzrə də artma sırası ilə çeşidləmə tətbiq olunur. Yəni yazıların ardıcıllığı azdan çoxa doğru düzüləcək. Kimya üzrə baxsaq, biz azdan çoxa doğru çeşidləmə tətbiq eləsək, ən az burada Ceyhun haqqında verilənlərdir. Yəni birinci gələcək, bir də baxın kimya üzrə deyirik. Kimya sahəsi üzrə artma üzrə. Bəli. Deməli Ceyhun birinci gələcək. Sonra gələcək növbəti ən az kimdir? Vəli. Sonra gələcək Kamal. Yəni Ceyhun gəlib və bura çıxacaq da, bu hissədə dayanacaq. Deyir Ceyhun haqqında verilənlər, Ceyhun haqqındakı yazı yerini necə dəyişər? 2 sətr yuxarıya qalxır da. 2 sətr yuxarıya qalxır. Yəni yeni cədvəlimiz belə alınacaq əslində. Ceyhun, sonra Vəli, sonra Kamal, burada onların haqqında verilənlər. O olduğu cədvəldən 2 sətr, yəni yuxarıya qalxır. Sonra bu 75 idi, baxaq, 76. HTML koda əsasən cədvəlin ikinci sütun və üçüncü sətrinin kəsişməsində olan elementi tapın. Dəqiqə çox getdim. Üçüncü sətr deyirsə, bir TR açılıb, biri qapanırsa, bu birinci sətirdir. Yenə bu ikinci sətirdir. Üçüncü sətr gəlir, bura düşür. Deyir, üçüncü sətrinin ikinci sütun elementidir. Bu birinci sütuna yazılacaq, ikinci sütun elementi olacaq sarı sözü. Yəni cavab sarı sözü olacaq, o da Y bəndi. İşarələyək Y. Sonra növbəti 76 bu, 77 aşağıdan qalıb. 513 səhifədən ibarət sənədin cüt səhifələrinin hər birində 40 sətr, hər sətrində 32 simvol olan 1024 simvolu əlifba ilə kodlaşdırılıb. Tək səhifələrin hər birində də 2 kilobaytlıq təsvir var. Ümumi həcmi tap. 513 səhifənin yarıya bölsək 256-sı cütdür. Təbii ki, tək bir dənə artıq olduğuna görə 257 səhifəsi də tək olacaq. Deyir, cüt səhifələrinin hər birində, yəni 256 səhifə 208-dir. Hər birində 40 sətr var. Hər sətrində 32 simvol var, yəni 205. 1024 simvollu əlifbada da bir simvol bilirik ki, 10 bit yer tutur. Bunu 10-a vursaq, bu bizə ümumi mətnin həcmini verir. Bayaq da demişdim, ona görə xırdalamadım. Yəni, bu verilənləri bir-birinə vursaq, mətnin həcmini alırıq. Deməli, 213 vuraq 400 biti biz kilobayta çevirməliyik. Çünki yekunda cavabı kilobaytla istəyir. Buna görə 213-ə bölürük. Alırıq 400 kilobayt. Bu olur mətnin həcmi. Şəklin həcmini daha rahat verib, həcmi verib sadəcə səhifə sayına vurmalıyıq. Deyir ki, qalan səhifələrində, yəni tək səhifələrin hər birində isə 2 kilobaytlıq şəkil var. 257 tək səhifənin hər birində 2 kilobaytlıq əgər şəkil olarsa, bunu da 2-yə vursaq, deməli alacaq 514 kilobayt. 514, o da 400. Bu şəkil, bu da mətndir də. Toplasaq, ümumi sənədin həcmini 914 kilobayt alarıq. C variantı. Da 77. Sonra 78. Deyir, mətn prosesorunda hazırlanmış mətn abzası verilir. Bu abzas üzərində aşağıdakı əməliyyatlar aparandan sonra, yəni yekun mətn necə qalar? Deyir, kursor abzasın 3-cü sətrində yerləşdirilir. Fərqi yoxdur da, ixtiyari bir yerində olsun, burada fərqi nədir? 3-cü sətrində yerləşdirilir. Ctrl-J düyməsi vurulur. Ctrl-J tam düzləndirmədir. Yəni, mətnin hər iki tərəfi düppədüz olmalıdır. Bunun 3-cü sətrə qoymağının əslində bir önəmi yoxdur. Bunu 2-yə də qoysaq, 1-ə də qoysaq, 4-ə də qoysaq, hər iki tərəfi düppədüz olur. Çünki bu abzasa aid olan bir əmrdir. Yəni, təkcə sətri düzləndirmir.
abzası düzləndirmək üçün. Yəni bütün bu abzasın hər iki tərəfi düppədüz olacaq. Məsəl üçün bəri başdan səhvdir. Əgər bundan sonra bəli düzləndirmə yoxdur. Yəni B-dən fikir versiniz, buradan boşluq qalıb. Belə olmaz. Hər iki tərəf də belə düppədüz olmalıdır. İndi baxaq. Sonra deyir ki, sonuncu sətrin əvvəlindəki home sözü seçilir və Ctrl-C vurulur. Yəni bu söz kopyalanır, öz yerində qalıb, amma kursor ikinci sətrin sonuna gətirilir bura və Ctrl-V düyməsi vurulur. Ctrl-V də bilirik ki, kopyaladığımız, kəsdiyimiz obyekti yapışdırmaq üçündür. Yəni home sözü bura yapışdırılır. Sonra deyir, dördüncü sətr seçilir və backspace vurulur, yəni silinir. Deməli, yekun belə bir mətn qalmalıdır, amma hər iki tərəfi düppədüz. Deyəsən, elə A variantı uyğundur. Bəli, baxın, hər iki tərəf düppədüzdür. Home sözü axırdadır. Dördüncü sətr də silinib. Yenə də baxa bilərik o biri variantlar niyə olmur. Məsəl üçün, burada boşluq qalıb, dediyim kimi, hər iki tərəfi düppədüz deyil. Burada ümumiyyətlə heç dördüncü sətr silinməyib C-də. Bu hissədə baxın, dördüncü sətr qalıb, düzgün deyil. Sonra burada nə yoxdur? Home sözü yoxdur. Axı, ikinci sətrin sonunda home sözü yapışdırıb. Y-də də home sözünü əvvələ yapışdırıb, amma ikinci sətrin sonuna yapışdırmışdı. Ona görə səhvdir. Deməli, sonra 79. İçində biraz ekranı, deməli. Algoritmin icrası zamanı 7 dəfə dim, 6 dəfə də mid çıxışa verilib. A və B dəyişənlərinin girişə verilə biləcək ən böyük, yəni maksimum natural qiymətlərinin cəmini tapın. Burada 7 dəfə dim sözünün çap olunmağı onu göstərir ki, yəni bu hissədə, bax bu hissədə, axı dövrə algoritm gedib, dövr 7 dəfə baş verib. Yəni dövrün gövdəsi 7 dəfə icra olunub. Bu o deməkdir ki, həmin bu dövrün gövdəsində olan A bərabər A üstəgəl N operatoru da, yəni 7 dəfə hesablanacaq. İndi A-nın qiymətini bilmirik, 2 neçədir. Amma N-i ki bilirik, N 4-dür. Əgər 7 dəfə 4-ü mən toplamışamsa, 7-dən 4-ü toplayanda A-nın yekun qiyməti A üstəgəl 28 alınıb. Gətirib bu hissədə yerinə yazsaq, A üstəgəl 28 kiçikdir 13 vurulsun N alırıq. N-in qiyməti dövrün daxilində dəyişmədiyinə görə bura birbaşa 4 yaza bilərik. Yəni 13 vur 4. Bu da A kiçikdir 13 vur 4, 52 çıxılsın 28-dən. A da kiçikdir 24-dən. Fikir versə, yox qolu ilə dövrdən çıxır. Yəni, yox qolu ilə dövrdən çıxırsa, A böyük bərabərdir 24 olmalıdır. Yəni, bu şərt ödənməməlidir ki, dövrdən çıxsın. Bu şərti ödəyən A-nın qiymətləri 24, 25, 26 və s. kimi ədədlərdir. Buradan biz A-nın ən kiçik qiymətini tapa bilirik. Ən böyüyü bilmirik. Bəlkə 28-dir, bəlkə 30-dur, bilmirik. Bu halda, belə misallarda bir dövr geriyə qayıtmalıyıq. Və 7 dəfə gedibsə dövr, 6-cı dövrə gedək. Görək onda necə olur? 6-cı dövrdə artıq A-nın üzərinə 6 dənə 4 gəlir. Yəni, A-nın yekun qiyməti A üstəgəl 24 olur. A plus 24 kiçikdir 52-dən. A da kiçikdir, deməli, 28-dən. Burada isə işarəni dəyişmirik. Çünki bu hələ 6-cı dövrdür. 6-cı dövrdürsə, hələ bir dəfə də bu tərəfə gəlməlidir axı həqiq oluna ki, 7-ci dövrə getsin. Deməli, bu şərt ödənməlidir. Ödənməlidir ki, bir də dövr getsin. Bunu ödəyən ədədlər isə bu şərtin 27, 26 və s. kimi ədədlərdir. Deməli, 27 bunun maksimum qiymətidir. Yəni, A-nın maksimum qiymətini biz 27 alırıq. İndi B-nin tapaq görək maksimum qiyməti neçədir? Bunu siləcəm. İndi B üçün də eyni şeyi eləyək. Deyir, mid sözü də 6 dəfə çıxışa verilib. Deməli, 6 dəfə bu hissə hesablanıb dövrün gövdəsi. B-dən 6 dənə 4 çıxıram N-in qiymətini. B çıx 24 alınır. B minus 24 böyük bərabərdə 17 vurulsun N-dən. 17-ni də 4-ə vursaq,
B böyük bərabərdir 68 üstəgəl 24-dən. B də böyük bərabər 92-dən. Bax, bu da yenə yox sözü ilə dövrdən çıxıb. Yəni, bu işarəni biz dəyişməliyik ki, bu şərt ödənməsin. Deməli, bunu ödəyən ədədlər 91, 90 kimi ədədlərdir. Burada artıq bir dövr geri getməyə ehtiyac yoxdur. Çünki bu şərti ödəyən ədədlərin içərisində 91 elə ən böyüyüdür. Yəni, buradan biz maksimumunu B-nin tapa bilirik. Həmişə yəni bir qayda yoxdur ki, birinci dəfədən minimum o birindən maksimum tapılacaq. Yəni, hansında hansı tapılırsa, orada saxlayırıq. Məsəl üçün, burada elə buradan ən böyük qiyməti tapıldı. Ona görə bir dövr geriyə getmirəm. Baxacaqdım, əgər belə alınsaydı, məsəl üçün deyirəm də, bu versəydi belə, bu hissədə B kiçik bərabər 92, mən bunu belə dəyişəcəkdim axı. 93, 94 kimi ədədlər ödəyir. Bax, fikir verin, bu ən kiçiyi olur. Ən böyük elə davam edir. Onda artıq bir dövr geri gedərdi. Yox, həmə ən böyüyü tapılırsa, onda heç bir dövr geriyə ehtiyac yoxdur. Deyir ki, hər ikisinin ən böyük qiymətlərinin cəmini tap. Yəni, 27 ilə 91-in cəmi də bizə 118-i verir. Sonra 79, bu 80 də elə buradadır. İngilis əlifbasının kiçik, böyük hərflərindən və rəqəmlərindən ibarət məlumat aşağıdakı qaydada şifrələnir. Böyük hərflər 3 mövqe sağa sürüşdürülür. Kiçik hərflər 4 mövqe sola sürüşdürülür. Rəqəmlər isə 5 mövqe sağa sürüşdürülür. Şifrələnmədən sonra məlumat deyir bu formada olarsa, ilkin məlumatı tap. İlkin hər hansı bir məlumat olub, bu şifrələnib, belə bir məlumat alınıb. B6Y3FA forması. Deyir, ilkin məlumat necə olub? Biz bunu deşifrə eləməliyik. Yəni, ilkin kodu tapmalıyıq. Fikir verin, əgər böyük hərfləri 3 mövqe sağa sürüşdürməklə alıbsa, burada hər hansı bir hərf olub ki, bu hərfi 3 dənə sağa sürüşdürüb B-ni alıb. Deməli, mən tərsinə getməliyəm ki, ilkin kodu tapa bilim. Yəni, B-dən 3 dənə sağa yox, sola getməliyəm. 3 dənə sola gedəndə 1, əlifbada geri qayıdıram axıra. Çünki bunlar əslində saat təqrəbindən düzülür də belə A, B, C və s. Z. Yəni, 3 dənə geri qayıtsam, 1, 2, 3 Y-ya düşür. Deməli, Y olub ki, Y-nın üstünə 3 dənə gələndə bu Y-ya çatmışam. İndi kiçik hərflər 4 dənə sola sürüşübsə, biz sağa gedək deşifrə etmək üçün. 6 rəqəmdir. Rəqəm haqqında nə deyir? Rəqəmlər də 5 mövqe sağa sürüşdürülürsə, biz sola gedək. 6-dan 5 dənə sola. 1, 2, 3, 4, 5, 1-ə düşür. Sonra Y-dan kiçik hərf olduğuna görə 4 dənə sağa tapmalıyam. Deşifrə etdiyimə görə 4 dənə sağa. 1, 2, 3, 4 C-yə düşür. Bundan sonrasına baxmasaq da olar. Çünki Y, 1 C ilə olan bir dənə variant var. Heç burada yəni nə C gəlmir, nə də burada. O birlərə baxmağa dəymir. Olur A bəndi. Sonra 81. Deyir, xidməti klavişləri müəyyən edin. Insert olur, home yox, kursoru idarə edir, page down-da kursoru idarə edir, shift olur, escape də olur, end yox, kursoru idarə edir. 1, 4, 5 deyə bəndi. 82. Şagirdlərin kitabxanadan götürdükləri kitablarla bağlı verilənlər bazasının əlaqəli cədvəlinə fraqment verilib. Şərti yuxarıdadır əsas. Cədvəllərə görə Lalə adlı şagird kitabxanadan götürdüyü bütün kitabları cəmi neçə günə oxuyub? Əlaqəli cədvəllər olduğuna görə Lalənin ID kodunu tapaq. Lalənin ID kodu 3-dür. Biz gəlib aşağıya baxsaq, bizə hansı kitabı oxuduğunu demir. Yəni, fərqi yoxdur. Ona görə kitabların ID kodları bizə lazım deyil. Demir ki, yəni, tutaq ki da, Data Science filan kitabı neçə günə oxuyub. Bunun adı keçmir. Ona görə bu hissə bizə lazım deyil əslində. Bizə əsas lazım olan bu əlaqəli cədvəldir. Burada ID şagird hissəsində 3 olan hissəyə baxacaq. Yəni, Lalənin ID koduna ancaq. Burada hələ ki yoxdur 3. Keçək yuxarı hissəyə.
Fikir versək, bu hissədə ID kodu 3 olan, yəni Lalə 5 dənə kitab oxuyub. 5 dənə ayrı-ayrı kitab ID kodları da fərqlidir. Deyir, bu kitablar neçə günə oxuyub? Bunlar da oxuduğu günlərdə daha qayıtmıram əvvələ. Baxsaz, bu axırıncı sütuna oxuduğu günlərin sayı verib. Yəni, bunları toplayacağıq da, yəni neçə gün oxuyub? 3 dənə 15, 45 eləyir. Üstə gəl, o da 26. Bu da bizə 71-i verir. 71 günə. Olur, D bəndi. Sonra, bir dəqiqə, bu neçə idi? Hə, bundan sonra bu gəlirdi. O 82 idi, bu 83. Cədvəldə sorğular və bu sorğular nəticəsində axtarış serverinin internetdə tapdığı səhifə sayı verilib. Bu sorğuya görə neçə səhifə tapılar? Burada 2-2 kəsişmələri verib. Hər halda ki, 3-ü də kəsişir. 3-ünün də kəsişməsi, 3-ünün də kəsişməsi bizə verib 120-ni. Yəni 120 bu hissəyə düşür. Gəlin qeyd edək. Bu disk olsun, bu plotter olsun, burada skaner olsun. Plotter ilə skanerin kəsişməsi 270-dir. Plotterlə skanerin kəsişməsi bu hissəyə düşür. Bunun bütövi əgər 270-dirsə, bura 120 olanda, burada 150 qalır. Disklə skanerin kəsişməsi isə 210-dur. Disklə skanerin kəsişməsi də bu hissəyə düşür. Bura 210-dursa, 120 bura olanda burada 90 qalır. Deyir ki, disk or plotter. Disk or plotter o deməkdir ki, diskində bütövünü götür, plotterində birləşməsini götür. Bunun skaner ilə kəsişməsi nə qədər verir? Bax, bu 2 dənə çoxluğun bu çoxluqla kəsişdiyi hissə gəlib deyilə bu qırmızı ştrixlənən hissəyə düşür də, skanerlə kəsişdiyi hissə elə ora olur. Yəni 90 üstə gəl 120, üstə gəl 150-yə. Da 270 üstə gəl 90 bizə verir 360-ı. Bu 83, sonra 84. Algoritm 7 dəfə icra olunur. Hər bir icra zamanı x dəyişəni üçün uyğun olaraq 12, 23, 36 və s. kimi ədədlərdən biri daxil edilərsə, neçə dəfə bir çıxışa verilər? Daxil etmə əvvəldədir. Yəni, x-a tutaq ki, 12 vermişik, sonra 23 vermişik, sonra 36. Yəni, ayrı-ayrı bu ədədlərin hər biri üçün deyir, bu algoritmi hesablayırıq. Neçəsində bir qiyməti çıxışa verilir. 12 üçün baxaq. 12-dən 2 çıxır, 10 alınır. 10 da böyükdür 0-dan, 10-dan 2 çıxır, 8 alır. 8 böyükdür 0-dan, yenə 2 çıxır. Yəni, bu 2 çıxa-çıxa gedir. 12-dən neçə dənə 2 çıxmalısan ki, böyükdür 0 ödənsin. Mən 2x onu tərəfə keçirsək, kiçikdir 12-dən, x da kiçikdir 6-dan. Dövrdən çıxması üçün bu şərt ödənməməlidir. Yəni, x kiçik bərabər 6, böyük bərabər 6 olmalıdır. Bunu da ödəyən ən kiçik ədəd elə 6-dır. Yəni, 6 dəfə dövr gedir. Deməli, biz 12-dən 6 dənə 2-ni çıxsaq, elə x-in yekun qiymətini 0 alarıq. Fikir verin, 0 böyükdür 0-ı ödəyirmü? Xeyr. Gəlir burada 0 bərabərdirmi 0-a? Hə qoluna gedir və 1-i çap edir. Əslində, heç bunu belə yazmasaydıq belə, görmək olur ki, cüt ədəddə ancaq biz 2-2 çıxıb x-i 0-a çevirə bilərik. Məsəl üçün 6 götürün. 6-dan 2 çıxırsan 4 qalır, 2 çıxırsan 2 qalır. Bir də 2 çıxırsan 0 qalır. 0 böyükdür 0-ı ödəmir və 0 0-a bərabərdir deyə gəlib 1-i çap edir. Amma 23-də bu 2-2 çıxanda axırda məsəl üçün 1 qalır, 1 böyükdür 0 gəlir yox qoluna, 1 bərabərdirmi 0-a gedir yox qoluna. Bir sözlə cüt ədədlərdə ancaq bu şərt ödəyəcək. 12, 36, 48, yəni 3 dənə qiymətdə. Sonra 85. Proqramın icrası nəticəsində 16 ədədin çap edilməsi üçün M dəyişəninin klaviaturadan daxil edilə biləcək ən böyük və ən kiçik natural qiymətlərinin fərqini müəyyən et. 16 çap olunubsa, ilkin qiyməti 1-dir. 1-i neçə dənə 2-yə vurmalıyıq ki,
Axırda 16 qiyməti çap olunsun. Bu da bizə 4-ü verir. Yəni 4 dəfə dövr icra olunub. İndi M-in ilkin qiymətini bilmirik. M-dən 4 dənə 12 çıxsa, M-in yekun qiymətini M çıxaq 48 alırıq. M minus 48 böyükdür 55 yazsaq, M böyükdür, deməli 103 alacağıq. Və bu ödənməməlidir ki, dövr qurtarsın. Yəni bu şərtin əksinəsini götürürük. Bunu ödəyən ədədlər 103-dür, 102-dir, bu kimi ədədlərdir. Yəni bunun içərisindən M-in maksimum qiyməti tapılır. Maksimum qiyməti 103-dür. Minimumu tapmaq üçün bayaq da dediyimiz kimi bir dövr geri qayıdırıq. Yəni 4-cü yox, artıq 3-cü dövrə geri qayıdaq. 3-cü dövrdə M-dən 3 dənə 12 çıxacağıq. Bu böyükdür 55 yazsaq, M böyükdür, burada 91 alırıq. Belə olur da 55 üstə gəl 36, bəli 91. İndi M böyükdür 91-də isə işarəni dəyişmirik. Çünki bu hələ 3-cü dövrdür. Bu şərt ödənməlidir ki, bir də dövr getsin. Yəni 4-cü dövrə gedə bilsin deyə işarə eyni qalır. Bunu ödəyən ədədlər isə, bu şərti ödəyən ədədlər 92, 93 kimi ədədlərdir. 92 bunun artıq minimum qiyməti olur. M-in minimum qiyməti də 92 olarsa, deyir bu minimumla maksimumun fərqini tap. Yəni 103 çıxılsın 92 bizə verir 11-i. Daha sonra 85 belə 86-ya baxaq. Şəkildə deyir A-dan nə bilim İ-yə qədər yolların sxemi verilib. A şəhərindən İ şəhərinə D-dən keçməklə neçə yolla getmək olar? A-dan İ-yə D-dən keçməklə. D-dən keçməklə deyirsə, D-yə gəlməyən yolları bağlayaq və yaxud D-dən keçməyən deyək. D-dən keçməyən yollar hansılardır? Deməli, məsələn, burada A, F yolu keçmir. Fikir verin, A-dan F-ə gəlirik, amma F-dən D-yə gedə bilmir, axı bu keçmir D-dən. Sonra hansı yoldur? C, F yoludur həmçinin. C-dan F-ə gələcək. F-dən yenə D-yə gedə bilmir axı. F-Y-ni bağlamayaq, çünki D-dən F-ə gəlib F-dən Y-yə getmək olur. Başqa hansı yoldur? Burada keçməyən, bu keçir, belə gəlib yuxarı getmək olar. Bir də A-Y yolu keçmir, fikir verirsiniz. A-dan Y-yə gələn yolda Y-dən D-yə getmək olmur axı onsuz. Bu yolda keçməyəcək. Qalan yollar keçir. A-dan çıxan bütün tillərin üzərinə 1 yazırıq. B-yə bir til gəldiyi üçün, bir yol gəldiyi üçün özündən çıxan tillərin üstünə də 1 yazacağıq. H-a 2 yol gəlir. H-a gələn yolların üstündəki tilləri toplasaq, 1, 1, 2 verir. 2 də H-dan çıxır. C-yə gələn yolların sayını toplasaq, 2 plus 1, 3 eləyir. C-dan 3 çıxır. C-yə gələnləri toplasaq, 3, 4, bu da 5. 5 də C-dən çıxır. D-yə gələnləri toplasaq, bu 1, bu da 5. 6 da D-dən çıxır. F-ə 6 gəlirsə, F-dən də 6 çıxır. Y-yə 12 gəldiyi üçün 12 də Y-dən çıxır. Yəni 12 yolla. 87. Uyğunlaşdırmadır. Raster qrafikaya uyğun proqram Adobe Photoshop 1-ə A. Bir də image olan StarOffice Image Y. İçində fotodur, imagedir, paintdir. Belə sözlər varsa, bunlar raster qrafikaya aiddir. Bir dənə GIMP-dir ki, bunu məlumat üçün deyirəm sadəcə. GIMP-dir ki, yəni adında bu sözlər olmasa da raster qrafikaya aiddir. Nəşriyyat sisteminə aiddir InDesign. Bir də Scribus. Verilənlər bazası da Yukondur. 88. Daxil edilmiş A və B natural ədədləri üçün əgər A ədədi B ədədinin natural dərəcədən qüvvəti olarsa, neçənci dərəcədən qüvvəti olduğunu, əks halda isə qüvvəti deyil ifadəsini çıxışa verən kod yazır. Deməli, A-dan B-ni daxil eləyirik. Birinci fikirləşək, tutaq ki, A-nı 2 götürmüşəm. Dəqiqə, A ədədi B-nin qüvvətidirmi? A-nı onda 8 götürək. B də tutaq ki, 2 olsun. Şərtə görə baxaq da deyir, A ədədi, yəni 8, 2-nin
neçənci dərəcədən qüvvətidir? 3-cü dərəcədən. Deyir, qüvvətidirsə, həmin o qüvvəti çıxışa ver. Ola bilər A8 olsun, məsəl üçün B3 olsun. 8 üçün qüvvətidir, xeyr. Bu halda da qüvvəti deyil ifadəsi çap olunsun. Bunu necə əldə edə bilərik? Mən 2 üstü ilk əvvəl 1-i hesablayacağam. Bu mənə 2-ni verəcək. Təbii ki, bu 2 hələ 8-ə çatmır. Sonra 2 üstü 2-ni hesablayacağam, 4-ü. Yenə 8-ə çatmayıb. Sonra 2 üstü 3'ü hesablayacağım 8. Artıq 8 8'ə çatanda dayanacam. Yəni dövrü belə qura bilərəm ki, həmin bu B üstü i ədədi, təbii ki, i neçədir? I neçədən başlayıb? İlk qüvvət neçədir? 1. Əslində ilk qüvvət 0 olur. Sadəcə burada natural dərəcədən qüvvəti dediyinə görə, ona görə biz i-ni 1 götürürük. Yəni B üstü i nə qədər ki A-dan kiçikdir, bu 8-dən dövr eləsin. Burada bizim sadəcə etdiyimiz şey bu i-ni 1 vaid artırmaqdır. Məsələn, 2 üstü 1 kiçikdirmi 8-dən? Hə. i-ni 1 vaid artırır da 2 alır. 2 üstü 2 kiçikdirmi 8-dən? Hə. i 3 olur. 2 üstü 3, yəni 8 kiçikdir 8-dən. Xeyr, dövrdən çıxır. Bu hissəni silək. Artıq dövrdən çıxandan sonra belə bir şərt verirəm ki, bu B üstü i bərabər olurmu A-ya? Dövrdən çıxdı da 8 kiçikdir 8, yox qoluna gəldi, dövrdən çıxdı. Həqiqətən də 2 üstü 3 bərabərdir 8-i ödəyir. Ödədiyinə görə elə i-ni çap edirik, yəni neçənci dərəcədən qüvvət olduğunu. Ödəməsə, bura bir dənə söz yazırıq ki, qüvvət deyil. Belə bir söz yazırıq, bunları da birləşdiririk. Məsələn, A-ya tutaq ki, 8, B-yə 3 verəndə, gələcək burada 3 üstü 1 kiçikdirmi 8-dən? Hə, bu 2 olacaq. 3-ün kvadratı kiçikdirmi 8-dən? Yox. 3-ün kvadratı bərabərdir 8-ə. Xeyr, qüvvət deyil sözü çap olunacaq. Başqa cür də qurmaq olar. Yəni, bu da düzgündür. 88, sonra 89. Klaviaturadan daxil edilmiş en sayda natural ədəddən rəqəmləri tək olanların çapa verən kod yaz. En sayda natural ədəd deyirsə, birinci girişə verilən bu en onların sayıdır. Yəni 4 dənə ədəd daxil edilib. 1, 2, 3, 4. Bunların içərisində bütün rəqəmləri tək olanları, bütün rəqəmləri tək olan deyə bu 2 dənədir. Bunları çapa verən kod yaz. Ümumiyyətlə, en sayda dövrü göstərmək üçün birinci enin özünü daxil eləyək. Sonra yazaq. For i in range 1-dən n plus 1-ə kimi. Bu en sayda dövrü yaratmaq üçündür. Məsəl üçün, n 4 olanda burada 4 plus 1 5-i verəcək və n-in qiyməti olacaq 1, 2, 3, 4. Yəni 4 dəfə dövr gedəcək. 4 dənə bəs ədəd necə daxil eləyək? Dövrün içində bir dənə yazacağıq. X bərabərdir int input. Bu artıq ixtiyari ədədlərdir. Məsəl üçün, birinci dövrü yazaq. i bərabərdir 1 olanda x-a deyir qiymət ver. Tutaq ki, elə 135-i daxil eləmişəm. İndi deyir ki, həmin ədədin bütün rəqəmləri təkdirmi? Təkdirsə çapa ver. Yenə içəridə bir dövr daha yaradacağıq. Mürəkkəb dövr. Bizə lazımdır ki, tək rəqəmlərini sayaq. Ona görə bu hissədə bir k bərabər 0 götürürəm. Və x-in özünü sətir tipinə çevirirəm. Sətir x yazıram. Bunu sətirə çevirəndə olacaq dırnaqda 135. 1-1 bilirik ki, bu sətrin simvollarını forla götürmək olar. For i in x yazsaq, i burada 1-1 bunları götürür. İndi rəqəmləri də elə i-nin birinci qiyməti dırnaqda 1 olur, sonra dırnaqda 3 olur, sonra dırnaqda 5 olur. Mən bunların təkliyini yoxlamalıyam. Sadəcə burada i-nin qiyməti sətir tipi kimidir deyə bir dənə qarşısına int yazıram. Int i-ni 2-yə böləndə qalığı 1-dirmi, yəni təkdirmi rəqəmi? Təkdirsə, onda tək rəqəmlərini sayıram. K bərabər K plus 1-nə. Daxildəki dövr qutarandan sonra burada bir dənə if şərt verirəm ki, bu K bərabərdirmi? İndi K-nı bu ədəd üçün 3 alırıq. Yəni tək rəqəmlərinin sayı 3-dür. Bütün rəqəmlərinin sayı da 3-dür. Yəni tək rəqəmlərinin sayı bütün rəqəmlərin sayına bərabər olsa bu şərt ödənir. Buna görə buraya yazıram len x.
X sətr tipi daxil. Yəni ödənirsə, onda həmin X-i çap eləsin ədədi. Onsuz da print dırnaqları atır, yəni 135-i çap eləyir. Ya belə yaza bilərik, başqa cür, yəni forun içində for yox, while da yarada bilərik. Fərqi yoxdur, yəni eyni şeydir. O cür də yazmaq olar. K-nı da burada mütləq 0 verməliyik. Çöldə 0 vermək səhvdir. Çünki hər dəfə geri qayıdır bura. Məsəl üçün, i2 olanda x-a yenə qiymət veririk axı. Məsəl üçün, 26 veririk. 26 olanda k yenə sıfırlanmalıdır ki, növbəti ədəd üçün yenidən, yəni sıfırdan k-nı saya bilsin. Çöldə yazsaydıq, burada yazmasaydıq, köhnə qiymətinin üstünə gələcəkdi hər dəfə k-nı. O da düz olmazdı. 89 belə, bir də 90 qalır. Qovluqda en sayda faylın kilobaytla informasiya həcmləri klaviaturadan boş siyahıya daxil edilir. Klaster ölçüsü 4 kilobayt olarsa, diskdə tutduğu yer ilə informasiya həcmi eyni olan faylların sayını çapa verən kod yaz. Deməli, en sayda fayl deyilir. Birinci enin qiyməti 5-dir. Yəni 5 dənə faylın kilobaytla həcmləri daxil edilib. Bunlar hamısı kilobaytla deyir. Bunların içərisindən birinci bunlar siyahıya daxil edilir. Yəni bu faylların həcmləri bu formada siyahıda yığılmalıdır. Sonra deyir, bunların içərisindən hansılar öz həcmi ilə diskdə tutduğu həcm eyni olar. Klasterin ölçüsü də 4-dür. Bu nə zaman baş verər? Əgər faylın ölçüsü klasterin ölçüsünə tam bölünərsə. Məsələn, heç bunlardan əlaqəsiz kiçik ölçülü bir fayl götürək. 24 kilobayt tutaq ki. Bu fayl diskdə nə qədər yer tutur? 24-ü 4-ə bölsəz 6 kilobayt eləyir. Klaster sayı. 6 klaster sayı alınır. 6-nı yenidən 4-ə vursaz, yenə 24 alır. Yəni, klasterin ölçüsünə tam bölündükdə öz həcmi ilə diskdəki həcmi eyniləşir. Məsələn, məntiqini tutandan sonra qurmaq rahatdır. N dənə fayl dediyinə görə birinci N-i daxil eləyirik. N dənə dövrü bayaq da yazdıq. Bu formada yaradırıq. For in range 1-dən N plus 1-ə kimi. Deyir, boş siyahıya daxil edilir. Əvvəldə burada bir dənə B bərabər boş siyahı yaradıram. X bərabərdir, yenə int input yazırıq. Çünki hər dəfə fərqli formada həcmləri olur faylın. X-a qiymət daxil edilir və bu X-ları B-yə əlavə edirik. B.append X. Məsəl üçün, yazıram kənarda. I-nin qiyməti 1 olanda X-a qiymət verir. Tutaq ki, 345 kilobaytdır da faylın ölçüsü. Deyir, B-yə append elə X-i. 345-i. Sonra I2 olanda ikinci dəfə. X-a yenə deyir, qiymət ver. 123. Deyir, B-yə append elə. B-yə əlavə edir. Yəni, beləliklə, N neçədirsə o qədər elementi B-yə yığır. Bu qutarandan sonra bir dövr daha yaradıram aşağıdan. Artıq siyahı hazırdır. B siyahısı bu formada elementlərdən ibarətdir. Mən bu siyahının elementlərini bir-bir for i in B yazmaqla götürə bilərəm. Biz dedik ki, əgər bu element, yəni faylın ölçüsü, klasterin ölçüsünü də bizə 4 verib onsuz, 4-ə tam bölünərsə qalıqsız, onda öz ölçüsü ilə diskdəki ölçüsü bərabər olur. Deyir, belə faylların sayını tap. Sayma üçün həmişə əvvəldə bir 0 götürün. Həmin dəyişəndə 1-1 artırın. 1-1 artdıqca həmin o şərti ödəyənləri sayacaq. Dövrdən çıxacaq və print K. Bu videoluk bu qədər. Gələn videolarda görüşənədək.